Yaxın 2 gün ərzində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bunu Real TV açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Milli Hidrometeorologiya Xidmətinin rəisi Gülşad Məmmədova deyib. Bildirib ki, lakin mayın 2-sindən 3-ünə keçən gecə və səhər saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimal olunur. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 18-23 dərəcə isti olacaq. Bölgədə də yaxın 2 gün ərzində bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntının intensiv olacağı, əsasən şimal və qərb rayonlarında dolu çəcəyi ehtimal olunur. 3-ü gündüz yağıntı tədricən kəsəcək. Havanın temperaturu günorta saatlarında 22-27, dağlıq ərazilərdə isə 11-16 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza görə mayın 3-ündə Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü meteosias insanlar üçün əsasən əlverişlidir.